Xəbər verdiyimiz kimi, səhər saatlarında Tovuz rayonu ərazisində şiddətli döyüşlər zamanı şəhid olan polkovnik İlqar Mirzayevin nəşi paytaxta gətirilib. Bakıda polkovniklə vidala mərasimi keçirilib. Mərasimdə izdiham yaşanıb. Biqaz bildirir ki, Xəzər Xəbərlə müsahibə verən şəhid komandirin oğlu İlvin Mirzayev atası ilə fəxr etdiyini və atasının yolu ilə gedəcəyini deyib onun yolu ilə gedəcəyəm. Düzdür, məni evdən heç vaxt qoymurdular. Özüdə bəzən imkan verməzdiki onun yolu ilə gedim. Amma mən qərarə almışdım. Bilirdim, mənim burada boynum bükük olmağıma baxmayın. Mən bu yaşıma qədər həmişə atamla fəxr etmişəm. İndi də edirəm. Şəhidlik hər adama qismət olmur. Onun adını da, şanını da həmişə uca tutacağam.